yaşadığım yerdə budur. Da yani ki, təşrif göstərmək istəyirəm ki, mənə bu vəziyyətdə yaşaya-yaşaya mənə deyir ki, sənə heç nə alıb verməyəcəm. Aa, dekabrın 29-undan vurubdu, 6-sında da ölübdü yine. Kanalımıza müraciət edən Yevlax rayon sakini Şəhla Cəfərova bildirir ki, çətin vəziyyətdə yaşayır. Əlavə edir ki, övladlarının dolanışığını həyətində olan ev heyvanları ilə edir. Lakin, dekabrın 29-u qonşusu onun həyətindəki ev heyvanını daşla vurub və heyvan ayın 6-sı ölüb. Vətəndaş qeyd edir ki, heyvan bir müddət sonra bala verəcəkdi. Qonşusundan ona dəymiş zərərin qarşılanmasını tələb etsə də, o bundan imtina edib. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir və ona övladlarını dolandırmaq üçün ev heyvanının alınıb verilməsini, yardım edilməsini xahiş edir. Mənim malım çölə çıxarkən qonşu başına həyəsinə düşdülər də daşdan vurub öldürübdü. İndi bu adam da deyir ki, mən səmal alıb verəsi döyüləm, get kümədə şikayət edirsən elə. Mən də şikayətim eləmişəm, hər yerə eləmişəm, mənim şikayətimə baxan yoxdur. Malımı da heyvanlara baxan həkimlər, baytar həkimləri gəldi 6 nəfərdən. Gəldilər, əməliyyat keçirdilər, əməliyyatda baş nahiyəsindən zərbə alıbdı. Bir də ki, da boğaz heyvan olubdu. Qarında 3 aylık balası olubdu. Mən yaşadığım yer də budur. Da yani ki, çəkif göstərmək istəyirəm ki, mənə bu vəziyyətdə yaşaya-yaşaya mənə deyir ki, sənə heç nə alıb verməyəcəm. Aa, dekabrın 29-undan vurubdu, 6-sında da ölübdü inək. Mən uşaqlarım körpədir, mən uşaqlarım indi yenə kimi öz paltarlarına getməyibdir. Başqa-başqa adamların paltarına gedib. İndi uşaqlarım yekəlidir. Biri 9-da oxuyur, 10-da oxuyur, 5-da oxuyur. Yəni, mən sizə köməklik istəyirəm ki, mənim heyvanımı alıb versinlər. Bax, bu vəziyyətdəyəm mən. Nətər çarəsiz bir insanım. Altı baş körfətəm. Baldızım yoldaşda rəhmətə gedibdir. Gəlif yanımda olur. İmkansız bir adamam. Deyə, evim də uçubdur. Deyə, bu vəziyyətdədir. Qardaş bacım yardım eləyibdi. Yəni bu kubiki töküb mən bunu neçə ilə tikəm. Uşaqlarım da yekəlir, hər bir şey istəyir. Valla göndərə bilmirəm heç ara deyil. Biz havaqda kimi 10-10 paltanla biz arası gedəsik. Yəni sizə bu nömrəni də mən YouTube-da tapdım. Dedim bəlkə mənə siz yardım eləyəsiniz. İndi imkan barəsində istəyərdim ki, mənə köməkli eləyəsiniz, mənim malımı qaytarsınlar özümə. Mən bu vəziyyətdə yaşayıram. Mənim dolanışığım, başqa bir dolanışığım yoxdur. İndi maraqlanmaq istəyirlərsə, yəni, gəlib maraqlana bilərlər. Bir ev də uçuqdur, bir ev bir an də ondan balaca bir otaqdır. Hamımız yaşayırıq, altı baş külfət yaşayırıq bir yerdə. Malımı da vuran Nazim, Həsənov Nazimdir, Nəsir oğludur. Və mənim inəyimi bax eləcələ zərərləşdiribdir. İndi mənim də indi dolanışığım yoxdur. Yəni sizdən artıq dərəcədə yenə də deyirəm. Xahiş edirəm, mənim bu işimə siz düşəsiz, ciddi yanaşasız. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.